إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد الله سبحانه وتعالى قرآن كامل بيقول كي يَوْمَ لَا يَنْفَعُ مَالٌ وَلَا بَنُونَ اِلَّا مَنْ اَتَ اللّٰهَ بِقَلْبٍ سَلِيمٍ O gün, yani kıyamet günü, heç bir mal, dövlət, oğlu, uşaq fayda verməyəcək. Tək bir səlim, salamat qəlbdən gələnlərdən başqa. Kimin qəlbi salamatsa, sağlamsa, o insanlar kıyamet günü xeyir tapacaqlar, zəfəri qazanacaqlar. Deməli, qəlbin bu ayədən başa düşür ki, qardaşlar, qəlbin Allahın yanında böyük bir şəni vardır. Allah Subhanahu ve Teala qullarına baxanda onların qəlblərinə baxar. Ən çox Allahın nəzər yetirdiyi haradır, qardaşlar? İnsanın qəlbidir. Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, İnna Allaha la yanzuru ilə əcsamikum və la ilə suvarikum və ləkin yanzuru ilə qulubikum. Allah Teala sizin cəsədlərinizə, sizin surətlərinizə baxmaz. Allah sizin qəlblərinizə baxar. Başqa bir hədisə gəlir ki, Allah Taala sizin qəlblərinizə və əməllərinizə baxar. Deməli, hədisin mənası odur ki, Allah Subhanahu ve Teala nəzər yetirdiyi yer insanın qəlbidir. Çünki əgər qəlb təmiz salamat olarsa, digər əzalarda salamat olar. Bütün hər şey qəlbin ətrafında dövr edir. Qəlbdən törəyir. Çünki hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bilin ki, bədəndə bir ət parçası var. Əgər o sağlam olarsa, salamat olarsa, digər əzalar da salamat olar. Əgər o xarab olarsa, digər əzalar da xarab olar. Bilin ki, bu nədir? Qəlbdir. Deməli, insanın qəlbi təmizdirsə, insanın qəlbi salamatdırsa, deməli, digər əzaları da əməllərdə salamat olacaq. Yəni, bundan sağlam əməllər törəyəcək. Pis qəlbli insanlardan ancaq nə törəyər? Günahlar. Düzdür mü? Pis əməllər. Lakin salamat qəlb sahibi, sağlam qəlb sahibi olan insanlardan həmişə görərsən ki, zahir əməlləri gözəldir. Namazlarını vaxtı-vaxtına qılarlar. İbadətlərinə qarşı səhlənkarlıq yanaşmazlar. İnsanlara xeyirxah əməllər edərlər. Görürsən ki, bu adamın qəlbi salamat olduğuna görə bu onun əzalarını biruzə verib. Zahir əməllərində biruzə verib. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də həmişə buna fikir verərdi. Baxmayaraq ki, Allah Resulü sallallahu aleyhi ve sellem qəlbi təmiz idi. Pak idi, buna şək yoxdur. Lakin həmişə Allaha dua edərdik ki, Ya Rabbi, mənim qəlbimi dinin üzrünə sabit elə. Çünki qəlb nədir? Qəlb bir ağ paltar kimidir. Bir ağ dəsmal kimidir. Qəlb tez təsirlənir. O ağ paltara, ağ dəsmal ləkə düşəndə təmizləməsən, o ləkə qalacaq. Hər dəfə ləkə düşdükcə təmizləməsən, o ağ paltar rəngini dəyişəcək. Qəlb də elədir. İnsan günah elədikcə ora qara bir nöqtə düşür, necə hədisdə gəlir. Əgər tövbə eləməsə, günahından qayıtmasa, o nöqtələr artacaq. Sonra da bunun qəlbini bürüyəcək, qəlbinə hakim olacaq. Qəlb də qaraldısa, qaralmış qəlbə haqq girər, tövsiyə, nəsihət girər, heç vaxt. Görürsən ki, hidayət yolunu heç vaxt tapılmaz. Lakin tövbə eləyərsə o nöqtələr onun qəlbindən təmizlənər, ağappaq olar. Ağ paltar deyirsən, onu yumasan, onu təmizləməsən, ləkələr orada qalacaq. Amma sən ona qayğı göstərsən, diqqət yetirsən, sənin paltarın həmişə ağappaq qalacaq. Və qəlb də bax belədir. Ağ bir paltara bənzəyir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də həmişə öz qəlbinə diqqət yetirərdi. Bu peyğəmbərlərin yoludur. Peyğəmbər sallallahu aleyhi ve sellem dualarını həmişə belə deyərdi. İbn Abbas radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem belə bir dua eləyər. Dua uzundur. Lakin bizə lazım buna yerə haradır. Orada gəlir ki, deyir ki, Allah Rəsulü, Allahümme səddi dilisəni, dilimi doğru et, yəni doğru danışanlardan olun, həmişə sadiqlərdən olun. Vahdi qalbi, qəlbimi hidayət elə. Vaslul səximətə qalbi. Və qəlbimdəki səximəni çıxart. Kimin telefondur? Ha. Qəlbimdəki deyir səximəni çıxart. Nədir səximə? Səximə qəlbdə olan pis bir şeylərdir. Həsəd olsun, paxıllıq olsun, kin-kudurat olsun, qəlbdə olan pis xüsusiyyətlərdir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem gör hansı dua eləyərdi. Amma şək yoxdur ki, Allah Rəsulun qəlbi təmiz idi. Onun qəlbində heç vaxt sən münkər əməllər görməzsən. Əsa, lakin bu Peyğəmbər sallallahu aleyhi ve sellemin gör Allah necə təvəzzökardır.
Onun təvazökarlığına davet edir. Allah Resulü deyir ki, qəlbimdəki səxinəni çıxart, səximəni. Halbuki Allah Resulünün qəlbində çirkli bir şey yoxdur. Çirkinlik, pis bir əməllər yoxdur. O səximə nədir? Səximə qəlbə ziyan verən, qəlbə zərər verən, qəlbi xarab edən bir əməllərdir. Lakin Allah Resulünün bu şeylər yox idi, lakin Rəbbi ilə təvazökar idi. Allah Resulü belə bir dua edirsə, qəlbinin təmiz, pak olmağını istəyirsə, qəlbindəki o səximənin qalxmağını siz o ki qaldı biz gələ gecə gündüz bu duanı eləyək. Gecə gündüz dua eləyək ki Allah Taala bizim qəlbimizdə olan çirkinlikləri o qəlbimizdən çıxarsın. Salamat qəlbli insanlar kimdir? Salamat qəlbli insanlar bax peyğəmbərlər, salihlər, sıddıqlar, onlar hamısı salamat qəlbli insanlardır. Bu dünyada qəlbləri salamat qaldı, axirətdə də nicat tapanlar olan oldular. Yevmə lə yənfə məlum və lə bənun illə mən ətəllaha bi qalbin səlim. O gün heç bir mal dövlət, övlad uşaq fayda verməyəcək salamat qəlblə, sağlam qəlblə gələnlərdən başqa. Və peyğəmbərlər də və onların ardıcılları da bu dünyada qəlbləri salamat oldu. O gündə zəfər çalan kim olacaq? Qazanan da onlar olacaq. Peyğəmbərlər və onlara gözəl şəkildə tabi olanlar. Deməli, bizə də düşən, biz müsəlmanlara və biz əgər peyğəmbərlərin yolunu gediriksə, xüsusilə Muhammed sallallahu aleyhi ve sellem yolunu gediriksə, deməli, qardaşlar, qəlbimizə çoxlu diqqət yetirməliyik. Çünki qəlb necə oldusa, digər zahir əməllər də elə olacaq. Qəlbin təmiz salamat olacaqsa, zahir əməllər də gözəl olacaq. Qəlb xarab olacaqsa, qəlbdə pisliklər, münkər əməllər olacaqsa, bu zahir əməllərdə birbaşa üzə verəcək, bunu yəni belə görə bilərsən, buna da agah ola bilərsən. Kimin əməllərində, zahir əməllərində naqislik varsa, münkərlər varsa, onun qəlbindəki və qəlbinin nə dərəcə sağlam olmasından asılıdır. Dediyim kimi, deməli, insanlar da, xüsusilə mömin müsəlmanlar gərək buna fikir versinlər, qəlbin təmizliyinə, sağlamlığına fikir versin. Çünki qəlb elədir ki, qardaş, ümumiyyətlə bizi məşğul edən şeylər çoxdur. İnsanın qəlbini məşğul edən şeylər çoxdur bu həyatda. Dünya sevgisi olsun, düzdürmü? Naz nemətlər olsun, işi olsun, gücü olsun, ticarəti olsun, alış-verişi olsun. Bizi həyatda Allahdan məşğul edən şeylər çoxdur. Düzdür? Bax, nə qədər insanlar var. Onlarda hər aralarında həmişə sual, bir-birlərinə həmişə sual verərlər. Deyərlər ki, sənin bu həyatda hədəfin nədir? Görsən, bəzən bir-birlərinə belə suallar verirlər. Qəlbi zəif olan insanlar. Deyərlər ki, və həmçinin alimlər deyirlər, qəlbi zəif və ağlında zəifliyi olan insanlar deyərlər ki, mənim hədəfim həyatda biri deyir, böyük bir ticarət sahibi olmaqdır. Filan kəsdir, mən bir vəzifəyə gedib çatmaqdır. Filan məqama gedib çatmaqdır. Nə bilim, böyük bir biznes qurmaqdır. Nə bilim, general olmaqdır, nazir olmaqdır və s. Hədəfə bax. Lakin sağlam qəlb sahibləri. Böyük qəlb sahiblərinin hədəfi nədir bu həyatda? Qəlblərinin sağlam olması, salamat olması. Peyğəmbərlərin getdiyi hədəf nə idi? Salamat qəlb. Çünki qiyamət günü fayda nə verəcək sənə? Salamat qəlb verəcək faydanı. Deməli, böyük insanların, qəlbi böyük insanların, ağıl sahiblərinin hədəfi nədir bu həyatda, qardaşlar? Qəlblərinin salamat olması. Çünki bilir ki, qiyamət günü buna görə mühakimə olunacaq. Allah da onun qəlbinə baxacaq. Bax, əsl hədəf bu olmalıdır. Bu dünyanın Allah qatında heç bir dəyəri yoxdur. Düzdür? Ağza qanadın, qanadı qədər bir dəyəri var, yoxdur. Gör bu insanların hədəfi nədir? Dəyərsiz bir şeyini də can atırlar. Sən desən ki, ona gəl, sənə ağza qanadın satıram. Alarsan, satsam sənə alarsan məndən. Heç vaxt, deyir, amma 5 qəpiyə satıram. Yenə almarsan, niyə? Dəyərsiz şeydir, kimə lazımdır ağza qanadın qanadı? Bax, dünya Allahın dəyərində bu belə bir şeydir. Deməli, biz və o insanlar ki, hansı hədəfləri budur, dünya və naz nemətidir, onlar gör necə dəyərsiz bir şeyə görə can atırlar, gör nə üçün çalışırlar, nəyə vuruşurlar, 5 qəpiklik bir şey, 5 qəpiyə də dəymirik, kiməsə versin, havayı belə götürməz. Deməli, mənasız bir şey görə can atırlar, hədəfə bax, bu dünya içindəkilər məlumdur, necə hədisdə gəlir. Dünya və içindəkilər lənətlənmiş, nədən başqa? Allah zikr etməkdən, elm öyrənmək və öyrətməkdən başqa. Lakin nə qədər gör zəif insanlar var. Qəlbləri balaca insandan görə hədəfləri nədir bu həyatda? Hədəfləri o naz nemətlərə çatma, hansı ki onların heç birini deyə Allahın yanında pes bir şeydir. Ağaca qanadın qanada qədər bir dəyəri yoxdur. Deməli, bu bizi, bu şeylər, bu məşğuliyyətlər bizi Allah zikirdən gərək yayındırmasın. Qəlbimizi islah etməkdən gərək yayındırmasın. Salamat qəlb Allahın yanında fayda verəcək. Və sağlam qəlb Allahın yanında fayda verəcək. Buna can atmaq, buna çalışmaq lazımdır. Bu həqiqət, yəni əsl həqiqət də budur. Həqiqət odur ki, biz hamımız Allahın qarşısında cavab verəcəyik. Allaha
Dönəcəyik dönüş yerimiz onadır. Deməli dönüş yeri onadırsa kimlər zəfər çalacaq qardaşım? Salamat qəlb sahibləri zəfər çalacaq. Və bu salamat qəlb də qardaş elədir ki, onun öz vəsfləri var. Yəni insan o salamat qəlbə sahib olmalıdır. 5 şey var ki, indi bəzi alimlər belə qeyd ediblər. 5 vəsf var ki, kimdə o vəsf olarsa onun qəlbi sağlam qəlbdir. 5 şey cəm olarsa bu qəlb sağlam qəlb sayılır. Birincisi nədir? Birincisi Allahın tövhidinə təslim olmaq. Tövhidə təslim olmaq və yaxud da ki, tövhidlə Allaha təslim olmaq. Allah Subhanahu wa Taala İbrahim Aleyhisselam haqqında deyir ki, İz qala lahu rabbuhu əslim. Rəbb ona dedi ki, təslim ol. Dedi, qala əsləmtu li rabbil aləmin. Aləmlərin Rəbbi olan Allaha təslim oldum. Deməli, burada təslimiyyətdən söhbətinə gedir Allahı təkləşdirmək. Tövhidi həyata keçirmək və şəhk yoxdur ki, İbrahim Aleyhisselam müvahidlərin imamıdır Peyğəmbər sallallahu aleyhi və səlləmdən sonra. Öz zamanında tək bir insan, lakin ümmət adlandırdı Allah Teala onu. Niyə? Çünki ətrafı, qohum, məqrabası, qövmü, hamısı şirk üzərində idi. Tək bir ümmət idi. Tövhidi həyata keçirdi və müvahidlərin imamı sayılırdı. Deməli, tövhidi həyata keçirmək, tövhidi haqqı ilə yaşamaq, bu salamat qəlbin əlamətlərindəndir. O kəs ki, onun tövhidində xələl varsa, onun tövhidinə şirk daxil olubsa, yəni tövhidi şirklə qarışıbsa, bilginən ki, o heç vaxt salamat qəlb sahibi ola bilməz. Şirk edən insan, əməllərində şirk olan insan salamat qəlb sahibi ola bilərmi, qardaş? Əslə ola bilməz. İbrahim əleyhissalamın qəlbi salamat niyə? Çünki müvahhid idi, tövhid üzərində idi. Tövhidə çağırırdı, tövhidi həyata keçirirdi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm tövhid əhli idi. Tövhidə çağırırdı, tövhidə əməl edirdi. Və onun ardında sahabələr, bax onlar salamat qəlb sahibləri idi. Deməli, kimin ki əməlində şirk varsa, heç vaxt salamat qəlb sahibi ola bilməz. Və şirk də bilirsiniz, ən əzəmətli günahlardandır. Ən böyük cinayətdir. Yer üzərində şirkdən böyük cinayət yoxdur. İnsan oğurluq etsə də belə, zina etsə də belə, hətta ən yaxını ilə zina etsə də belə, vallahi şirkin yanında aşağı bir şeydir. Bəzi müəyyən günahlar bizə əzəmətli gəlir, filan kəs, filan kəslə zina elədi, öz qohumu ilə, öz nə bilim nəyi ilə. Çox bizə dəhşətli gəlirdi, hə? Amma vallahi deyirəm, həqiqi tövhidi yaşayan insanlar, haqqı ilə həyata keçirən, şirki görəndə qəlbi ondan daha çox titrəməlidir. Daha çox həyəcan keçirməlidir ki, yəni, o da böyük günahdır. Lakin şirkin yanında aşağı bir şeydir. Çünki şirk elə bir günahdır ki, Allah Teala onu heç kəsə bağışlamır. Heç kəsə. Allah Teala şirkdən aşağı bütün günahları bağışlayır. Zinanı belə bağışlayar. Oğurluğu belə bağışlayır. Ən yaxını ilə eləsə belə. Ən yaxınından oğurlasa da belə. Ən yaxınını öldürsə də belə. Allah Teala qiyamət günü bağışlayar. Amma şirklə gələn Allah bağışlayar. Əslə bağışlamaz. Allah Teala heç vaxt şirki bağışlamaz. Lakin ondan aşağı olan bütün günahları bağışlayar. Deməli ki, şirk bağışlanmaz bir günahdır. Alimlər deyirlər ki, hətta kiçik şirk belə. Təsir edirsən, kiçik şirk belə deyir, Allah Teala bağışlamır. Lakin kiçik şirklə gələn insan, yəni əbədi cəhənnəmdə qalmayacaq, əgər tövhid əhlidirsə, əməllərində kiçik şirk olubsa, indi məsələn, and içməkdir, bəzi adamların dilində gəlmiş bir şeydir. Və yaxud bayaq dediyimiz kimi, müəyyən şirk, kiçik şirklər var. Ya riya ola bilər misal üçün. Və yaxud da deyir ki, sən olmasaydın, filan kəs olmasaydı, başıma bu müsibət gələrdi. Və and içmək və s. Allah Subhanahu ve Teala kiçik şirki də bağışlamır. Bu o deməkdir ki, bəzi amillərə görə, yəni ki, bu mütləq ona görə cavab verəcək qiyamət günü. Cəhənnəm o yanacaq o əmələ görə, sonra cənnətə girəcək. Çünki ayədə deyir ki, inna Allaha la yaghfiru an yushraka bihi. Allah ona olan şirki bağışlamır. O da şirk daha kiçik şirkdir. Düzdür, bəzi amillər ki, yox, kiçik şirk olar adət yoxdur, orada böyük şirkdən gedir. Hər bir halda məsələ təhlükəlidir. Şirkin kiçiyindən də, böyüyündən də çəkinmək lazımdır. Çünki elə kiçik şirk var, kimsən riyakarlıq, kimi əməli batil edir. Əməli olarsa, o əməl zay edir. Həmçin kiçik şirk, Allah subhanət hala, daha doğrusu, yəni şirkin özü, böyük şirk, hansı ki tövhidə xələl gətirir, tövhidi batil edir, əbədi cəhənnəmə saxlayan əməllərdən biridir. İnnəhu mən yuşiq billə fəqəd harram Allah aleyhil cənnət və məvahun nar. Kim ki Allah şərik qoşarsa, Allah ona cənnəti haram edər, onun keçəcək yerada cəhənnəm odudur. وَلَوْ أَشْرَكُوا لَحَبِتْ عَنْهُمْ مَا كَانُوا يَعْمَلُونَ Əgər Allah şərik qoşsaydılar, bütün əməlləri puç olardı. وَلَقَدْ أُوحِيَ إِلَيْكَ وَإِلَى الَّذِينَ مِنْ قَبْلِكَ لَئِنْ أَشْرَكْتَ لَيَحْبَطَنَّ عَمَلُكَ وَلَتَكُونَنَّ مِنَ الْخَاسِرِينَ Sənə və səndən öncəki peyğəmbərlər belə vəhy olundu ki, əgər Allah şərik qoşsanız,
bütün əməlləriniz puçolar və qiyamət günü ziyan çəkənlərdən olarsınız. Bu xitab kimədir? Peyğəmbər sallallahu aleyhi ve sellem. Deməli görün biz necə? Deməli şirkin kiçiyindən də, böyüyündən də qardaşlar çəkinmək lazımdır. Şirk nədir? Şirk Allah'a aid olan xüsusiyyətlərdə Allahla yanaşı başqasını bərabər tutmaqdır. Allahla yanaşı xüsusiyyətlərdə Allah'a aid xüsusiyyətləri Allahla yanaşı bərabər tutmaq üçün rububiyyət tövhid Allah'a aid olan xüsusiyyətlərdir. Uluhiyyət tövhidi, ad və sifətlər tövhidi. Bunlar Allah'a aid olan xüsusiyyətlər. Bu xüsusiyyətləri Allahla yanaşı başqasını Allah'a bərabər tutsa insan, deməli bu nədir? Şirk adlanır. Tallahi in kunna la fi dalalin mubin iz nusawwikum bi rabbil alamin. Allah and olsun ki biz açıq aydın zəlalətdə idik. O vaxt ki sizi aləmlərin Rəbbi olan Allah'a şərik qoşub. Cəhənnəm əhli deyəcəklər bunu iblisə, onun ordusuna, öz məbudlarına. Əgər biz deyirsə sizə Allah şərik, biz sizə Allah'a bərabər tutduğumuza görə zəlalətdə, azınlıqda olmuşuq. Deməli Allah'a aid olan xüsusiyyətlərdə Allahla yanaşı heç kəsi Allahla yanaşı başqasını Allah'a bərabər tuta bilmərik. İbn-i Məsuddan gələn hədisdə deyir ki, İbn-i Məsud deyir ki, ey Allahın Rəsulu, Allah qatında ən əzəmətli günah hansıdır? Deyir, ən təcələ lilləh niddən və huvə xaləqəkə. Səni yaratdığı bir halda başqasını ona bərabər tutmağın, tay tutmağın. Deməli, bu bizə göstərir ki, şirk ən əzəmətli günahdır. Və kimin ki əməlində şirk varsa, əsla salamat qəlb sahibi ola bilməz. Sonra salamat qəlbin ikinci vəsfi, hansı kimdə ki bu vəsf olarsa onun qəlbi salamatdır. Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olmaqda təslim olan qəlbi. Bu nədir? Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsini həyata keçirən Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə tabi olan kəs, kimin ki qəlbi Peyğəmbər sallallahu aleyhi və səlləm sünnəsini əzəmətləndirirsə, Peyğəmbərin yolunu əzəmətləndirirsə, Peyğəmbərə tabis o qəlb salamat sağlam qəlbdir. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsi hər şeydən öndədir, qardaş. Allah Rəsulun hədisi gəldisə, onun yolu gəldisə, bütün digər sözlər hamısı bir kənara Peyğəmbər sallallahu aleyhi və səlləm sözü götürülməlidir. Kimdən çıxır çıxsın bu söz? Sənin şeyxin olsun, hoca olsun, əfəndi olsun, hər hansı bir məzhəb olsun. Onlar bir yana Peyğəmbər sallallahu aleyhi və səlləm sözü isə həmişə öndə olmalıdır. Onun sözünün qarşısında heç bir sözü gətirmək olmaz. Və Peyğəmbər sallallahu aleyhi və səlləm yeganə şəxsdir ki, iki əzəmətli məqamda ondan soruşulacaqsan. Birincisi, insan qəbirdə olanda. Qəbirdə olanda Allah Rəsulundan başqasından soruşulacaqsan, atandan, anandan, övladdan, yox, sənə sual verəcək. Peyğəmbərin kimdir? O kişi haqqında sözün nədir? Yeganə kişidir ki, onun haqqında soruşulacaqsan qəbirdə. Atadan, anadan, övladdan soruşulmayacaqsan. Rəbbin kimdir? Din hansıdır və Peyğəmbərin kimdir? Salamat qəlb sahibi deyir ki, Peyğəmbərim Muhammed sallallahu aleyhi ve sellemdir. O kişi haqqında nədirsən soruşulduğu zaman deyəcək ki, o Allahın qulu və rəsuludur. Və qiyamət günü yeganə insandır ki, onun haqqında biz soruşulacağıq. Biz Muhammed ümməti. Çünki Allah Subhanahu taala Quran-ı Kərimdə deyir ki, "Və yevme yunadihim feyaqulu mada ajabtumul mursalin." O gün Allah təala onları çağıracaq və onlara deyəcək ki, peyğəmbərlərə nə cavab verdiniz? Və qiyamət günü Allah təala bu ümmət çağıranda deyəcək ki, yəni Muhammedə nə cavab verdiniz? Bizə sual bu sual veriləcək. Bizə daha başqasından soruşulmayacaqsan. Demək yeganə kişidir ki, həm qəbirdə olanda, həm qiyamət günü ondan sorumlusan. Bizdən o soruşulacaq. Peyğəmbərin kimdir və ona nə cavab verdiniz? Salamat qəlb sahibləri suala cavab verəcək. Lakin digərləri isə cavab verə bilməyəcəklər. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm Allah subhanahu və təala imtihan olaraq göndərib. Edir Səhih Müslimin keçən hədisdə Allah Rəsulü sallallahu aleyhi və səlləm rəvayət edir, Rəbbindən rəvayət qudsi hədisdir. Allah da deyir ki, mən səni imtihan etmək və səninlə imtihan etmək üçün səni peyğəmbər olaraq göndərdim. Səni imtihan etmək və səninlə imtihan etmək üçün səni peyğəmbər olaraq göndərdim. Səni imtihan etmək nə deməkdir? Bu hissəsi Allah Rəsuluna aiddir. Yəni risaləti çatdırdın mı? Risaləti təbliğatda səbr elədin mi? Müsibətlərə, insanların əziyyətinə səbr etdin mi? Və təbii ki, Allah Rəsulu risaləti haqqı ilə çatdırıb və haqqı ilə cihad edib və haqqı ilə də səbr edib. İkinci səsi bizə aiddir. Səninlə imtihan etmək üçün səni peyğəmbər göndərdim. Yəni siz peyğəmbərin dəvətinə icabət etdinizmi?
Allah Resulunun sözlərini yerinə yetirdinizmi? Əmrlərini yerinə yetirib qadağalarından çəkindinizmi? Bax, qiyamət günü bizdən bu soruşacağız. Allah Teala bizi peyğəmbərlə imtihan edib. Və mə ətəkum rəsulü fəğudu və mə nəhəq mənhu fəntəhu. O sizə nəyi verirsə onu götürün. Nədən çəkindirirsə ondan çəkinin. Peyğəmbər sallallahu aleyhi ve sellem sözü mütləq olaraq götürülməlidir. Onun sözünün qarşı söz qoyula bilməz. Allah Resulü nə deyibsə o təsdiqlənməlidir. Çünki Allah Resulü özünün heç bir şey danışmaz. Nə danışa, açıq açıq bir vəhidir. Peyğəmbər sallallahu aleyhi ve sellem nə xəbər verirsə onun sözü götürülməlidir. Deməli bunun müqabilində nə durur? Sünnədir. Sünnənin müqabilinə gəlir, artıq bidətlər gəlir. Deməli Allah subhanahu ve teala bidəti sevməz. Allah təala bidəti bizə əmr eləmir. Bidət yəni Allah ona heç bir dəlil gətirməyib ki, dəlil göndərməyib ki, bu bidəti falan ki əməl eləməlisiniz. Bidət də bizdə şirk tövhidin müqabilində tövhidə xəlal gətirir. Bidət də həmçinin bidət olan şeylər sünnənin müqabilində yenə əmələ xəlal gətirir. Bidətlə olan əməli Allah təala qəbul eləyər. Heç vaxt qəbul eləməz. Nə qədər insan ixlaslı olsa da, səmimi olsa da, lakin əməlində bidət varsa vallahi Allah ondan qəbul eləməyəcək. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, "Mən amil amalan, leysa aleyhi amruna fahvarat." Kim bizim üzərində olmadığımız bir əməl eləyərsə, o əməl ondan əsla qəbul olmaz, ona rədd olunacaq. Nə qədər ixlaslı olsa da. Namaz qılırlar, görürsən, zikr edirlər, müəyyən mövludlar, kandillər keçirirlər. Lakin bilmirlər ki, bu bədbəxtlər Allah onlardan bu əməli qəbul eləməyəcək. Çünki sünnə üzərində deyil əməl. Peyğəmbər sallallahu aleyhi ve sellem bu əmələ əmr eləməyib. Bu əməli buyurmayıb. Və ondan sonra gələn sahabə tabinlər bu əməlləri etmədiyinə görə bu bidətləri heç vaxt Allah təala onlardan bu əməli qəbul eləyən deyil. Allah subhanahu taala buyurur ki, "İnna arsalnaka şahidan və mubəşşiran və nəzira." Biz səni şahid, müjdəliyən və xəbərdar edən peyğəmbər olaraq göndərdik. Nəyə görə? Deyir ki, "Litu'minu billahi və rasulihi." وَتُعَزِّرُوهُ وَتُوَقِّرُوهُ Biz bunu ona görə etdik ki, yəni səni müjdələyən, qorxudan, şahid olan Peyğəmbər ona görə göndərdik ki, Allaha və Rəsuluna iman gətirəsiniz, ona yardım eləyəsiniz və onu hörmətli saxlayasınız. Deməli, imtihan üçün gəlib Allah Rəsulu. Ona iman gətirmək, ona yardım etmək, ona yardım etməniz olur. Onun irzini qorumaq, onun dinini qorumaq, onun özünü qorumaq, onun sünnəsini qorumaq, yaşamaq, o sünnəyi çağırmaq, dəvət eləmək. Bax, bu Allah Rəsuluna yardımdır. Həmçə onu hörmətli saxlanmaq. Allah Rəsulu bəşəri içərisində ən hörmətli kişidir. Allah qatında ən hörmətli bir quldur və onu hörmətli saxlamaq da hər bir müsəlmanın üzərinə düşən bir vacib əməllərdəndir. Dedi ki, bu müqabilinə gəlir, bunların müqabilində bidət gəlir. Və bidət də nədir? Bidət insanın hava istəklərinə tabi olmasıdır. Bidət nədir? Necə ayədə gəlir? Fə in ləm yəstəcibu lək. Əgər onlar sənə tabi olmasalar, fa'lam annama yattabi'una ahwa'ahum. Bil ki onlar öz havalarına tabi olacaqlar. Sənə tabi olmurlarsa deməli öz havalarına tabi olurlar. Və bidət nədir? Bidət insan hava və istəyidir. Bidət nədir? Bidət o deməkdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem risalətə xəyanət eləyib. Bax, bidət bu deməkdir. Allah Rəsulunu xəyanətdə ittiham eləməkdir. Yəni Allah Rəsulu bu xeyir əməli bizə demədi, gizlətdi. Yəni bundan etdi bu bidət əməllər, istər namazlarında olsun, istər zikirlərində, istər bu kandilləridir, nə bilim, mövludları və s. Digər bu aşura, məhərrəmlik olan ibadətləri və s. Yəni Allah Rəsulu bunu bizə demədi, bildirmədi. Allaha yaxınlaşan xeyirli bir əməl, lakin biz bunu edirik, biz çatdırırıq. Bu Allah Rəsulunu xəyanətdə ittiham eləməkdir, bu bidət o deməkdir. Bidət o deməkdir ki, Allah Rəsulu cahildir, dinindən xəbərsizdir. Allah Rəsulu bilmədi. Biz isə bildik, eləyirik və insanları buna çağırırıq. Allah Rəsulunu cahillikdə ittiham eləməkdir. Bax, bidət budur, qardaşlar. Görün, necə təhlükəli bir əməldir. Bidət elən insan, Allah Rəsulun sünnəsinin önündə tutmayan insan sağlam, salamat qəlb sahibi ola bilər? Vallahi, heç ola bilməz. Deməli, salamat qəlbin vəsflərindən biri nədir? Allah Rəsulunun sünnəsinə tabi olan, təslim olan qəlb. Deməli, sağlam, salamat qəlbdir. Sonra gəlir sağlam qəlbin vəsflərindən Allahın qəza qədərinə təslim olan qəlb. Allah subhanahu wa ta'ala qullarını istədiyi də onları imtihan eləyər. Deməli ki, Allahın qədəri gəldisə,
Allahın bu qədərinə insan gələ təslim olmalıdır. Müsəlman gələ bu qədərə təslim olsun. Ola bilər Allah Taala bəzi qullarını imtihan edir. Müəyyən müsibətlərlə imtihan edir. Lakin rəhimli olan, mərhəmətli olan Allah Subhanahu qulları üçün pislik istəməz. Allah Taala böyük lütf sahibidir. İmtihan edir, müsibətə düçar edənəyə görə onun Allah yanında öz yan dərəcəsini qaldırması üçün. Əgər səbr eləyərsə və Allahdan gələn bu müsibətə razı qalarsa, Allah da onun dərəcəsini qaldırar. Və müsibət nə qədər şiddətli olarsa, bax, bəla nə qədər şiddətli olarsa, onun savabı da, mükafatı daha çox olar. Peyğəmbər sallallahu aleyhi hədisinin birində buyurur ki, Allah Rəsulu sallallahu aleyhi ve sellem deyir, mükafatın əzəmətli olması, mükafatın əzəmətli olması, bəlanın, müsibətin əzəmətli olması ilədir. Nə qədər bəla, müsibət böyükdürsə, səbr etsən onun mükafatı daha çox olacaq. Sonra mühədisin davamına deyir ki, əgər Allah bir qulu istəyərsə, onu imtihan edər. Əgər razı qalarsa, onun üçün Allahın razılığı vardır. Əgər qəzəblənərsə, onun Allahın qəzəbi vardır. Deməli, Allahın qəza və qədəri gəldisə, başa bir müsibət gəldisə, bir bəla gəldisə, müminlən tələb ondan nədir? Bu bəlaya, müsibətə səbr edib ondan razı qalmaq. Çünki Allah Taala bunu istəyibsə, deməli, Allahın istədiyi, sevdiyi şey də bizə nə olmalıdır, qardaşım? Sevimli və istəkli olmalıdır. Təbii heç kəs demir ki, bəla gəldi, deyək yolu oyuna əl aç. Yox, lakin səbr etməli və buna razı qalmalısın. Allah belə istədi. Allah istədiyindən sonra Allahın istəyinin qarşısında nəsə qoya bilərsən, nəsə deyə bilərsən, etiraz eləyə bilərik qardaş Allahın istədiklərinə qarşı. Allah Taala istədiyini eləyəndir. Demə Allah Taala bunu istədirsə, deməli biz də bunu qəbul etməli və bu müsibətə, bəlaya səbr etməli, bundan razı qalmalıyıq. Kimin qəlbi belə olarsa, Allahdan gələn müsibəti, bəlanı qəbul edib onu səbr eləyərsə, ona razı qalaq, deməli bu adamın qəlbi salamat qəlbdir, sağlam qəlbdir. Sonra gəlir dördüncü salamat qəlbin vəsflərindən. Dördüncü Allahdan məşğul edən şeydən qəlbin salamat olması. O şey ki, insanı Allahdan yayındırır. Allahdan məşğul edirsə, bundan salamat olan qəlb sağlam qəlb sayılır. Həyatda bizi yayındıran şeylər çoxdur. Allahdan məşğul edən şeylər bizi çoxdur. İnsanın ailəsi olsun. Yəni, insanlar var ki, əksər vaxtını ailəsindən sərf edir. İnsanın dost danışı olsun, mal dövləti olsun, alış-verişi olsun, ticarəti olsun. Bunlar hamısı Allahdan yayındıran, Allahdan məşğul edən şeylərdir. Düzdür? Kimin həyatı bu cür minvalla gedərsə, bu demək ki, onun qəlbi qafildir. O adam salamat qəlb sahibi deyil. Çünki insan ən çox nə ilə məşğul olmalıdır? Rəbbi ilə. Kim nəyə çox sevirsə, onunla daha çox məşğul olar. Əgər insan ticarətini daha çox sevirsə, görsə, ancaq ticarətə məşğul olacaq. Dostlanışını daha çox sevirsə, bütün dostlanışın yanında olacaq. Yox, əgər insanın qəlbi məclislərə bağlısa, görsə, ancaq harada olacaq? Məclislərdə olacaq, çünki onu Allahın sevdiyi məkanlardan, məqamlardan yerlərdir. İnsan əgər Allahı çox sevirsə, deməli, daha çox Allaha zikr edəcək. Niyə? Alimlər deyirlər ki, insan daha çox sevdiyi şeyi zikr edir. Görürsən, bəzi adamlar var, gecə gündüz futboldan danışır. Deməli, futbola sevgi məhəbbət o qədər çoxdur ki, onu daha çox zikr edir. Və kimsə qadəsi döyüşləri zikr edir. O fecrə nə o şeylərin gedir. Ha. Bəlkə də sual vermişdin. Görürsən, bütün günü nədir? Bunlara baxır. Deməli, buna daha çox sevinən olan budur. İnsan nəyə çox sevirsə, onu daha çox zikr edir. Adam var bütün gün ticarətdən danışır, biznesindən. Onu satdım, bunu aldım, onu ona verdim, bunu buna verdim. Gecə gündüz bundan danışır. Deməli, bunun qəlbi boyunla daha çox məşğuldur, nəinki Allahla. Amma salamat qəlb sahibi, sağlam qəlb sahibi ən çox nəyə məşğul olmalıdır? Kimdən? Allah Subhanahu taala ilə. Onu Allahın zikrini heç bir şey yayındıra bilməz. Heç bir şey. Nə mal dövləti, nə ailəsi, nə ticarəti, nə alış-verişi. Allah Subhanahu taala bunlar haqqında buyur ki, ey iman gətirənlər, sizin zövcələrinizdən və sizin övladlarınızdan sizə düşmən olanlar var. Onlardan çəkinin. Ayənin mənasına bax. Ey iman gətirənlər, sizin zövcələrinizdən və sizin övladlarınızdan sizə düşmən olanlar var, onlardan çəkinin. İnsanın ailəsinə vaxt ona düşmən ola bilər. Əgər ona daha çox vaxt darsa, nəyə ki Allaha, Allahın zikrinə. Nə vaxt insanın cibindəki parası, pulu düşmən olar ona? Əgər ona daha çox məhəbbət bəsləsə,
qəlbinə hakim olsa, deməli o mağduriyyət onun üçün nədir qardaş? Düşməndir. Lakin əgər hamısını öz yerinə qoysa, ailən öz yeri, işin öz yeri, düzdürmü? Lakin Allah'a zikir öndə olarsa bu adam biz deyə bilməliyik salamat qəlb sahibi deyil. Xeyr. Allah Subhanahu Taala bizə demir ki, dünyada təcrid olun. Öz rəsulunlar peyğəmbər deyir ki, dünyada nəsibini unutma. Sən işləməlisən, çalışmalısan, yəni pul da qazanmalısan, kim sənə baxası deyilsən ki. Lakin bunlar hamısı nə olmalıdır qardaş? İkinci hədəf olmalıdır. Başlıca hədəf nə olmalıdır? Qəlbin salamat olması. Bunlar ikinci növbəli, ikinci dərəcəli olan hədəflərdir. İnsan ən çox kimlə məşğul olmalıdır? Allah Subhanahu Taala məşğul olmalıdır. Onun ki ayədə Allah Taala buyurur ki, ey yuhalləzi əmənu, ey iman gətirənlər, la tulhikum əmvalukum və la əvladukum an zikrillah. Ey iman gətirənlər, mal dövlətiniz, ailəniz sizi, yəni övladlarınız sizi Allah zikirdən yayındırmasın. O men yefəl zəlikə fəulək humul xasirun. Kim belə eləyərsə ziyan çəkənlərdən olar. Yəni kimin ki övladları, mal dövləti, ailəsi Allah'ı zikirdən yayındırarsa, uzaq salarsa, onu daha çox məşğul eləyərsə, deməli onlar ziyan çəkənlərdən də qiyamət onda heç bir xeyir tapmayacaqlar. Bax, bu zaman sənin ailən, bu zaman sənin mal dövlətin artıq düşmən olar. Bax, düşmən olmaq mənası odur. Əgər Allahdan yayındırırsa, deməli sənin üçün artıq düşməndir. Çünki başqa ayda nə gəlir? Ayda gəlir ki, sizin mal dövlətiniz və sizin övladdan sizin üçün nədir? Fitnədir, imtihandır. Əgər Allahdan yayındırırsa, artıq sənin üçün fitnədir. Lakin salih insanlar var, görürsən ki, abidlər, təqvalı əhli, onları mal dövləti, onların ailələr onlar üçün fitnə olmur. Əksinə Allah Taala onların mal dövləti ilə onları qüvvətləndirir. Övladları ilə onları qüvvətləndirir. Gücünə gücü gəlir. Niyə? Allahdan qorxduğuna görə, təqvalı olduğuna görə. Amma bəzi insanlar isə mal dövləti onu əksinə nədir? Geriyə salır. Allahdan uzaqlaşdı. Demə bu artıq onun üçün nədir qardaşın fitnədir, onun üçün düşməndir. Deməli salamat qəlb sahibi olan insanlar ən çox kimlə məşğul olarlar? Allah zikrlə məşğul olarlar. Allah daha çox xatırlayır, nəinki öz vəzifəsini, nəinki öz mal dövlətini, nəinki öz maraqlarını, nə bilim, qabana qoyduğu hədəflər. Xeyr, birinci növbələ ona maraqlı olan onun hədəfi nədir? Salamat qəlblə Allahın qarşısına çıxmaq. Çünki bilir ki, salamat qəlb sahibi olarsa qiyamət günü bu adam xeyir tapar, zəfər qazanar. Beşinci, yəni salamat qəlbin vəsfərindən kimdə ki bu olarsa, onun qəlbi salamatdır. O da Allahın övliyalarını, Allahın salih qullarını, dostlarını sevmək. Bax, övliyaları sevən qəlb salamat qəlbdir. Yəni Allahın qullarını, salih abid qullarını sevən qəlb salamat qəlbdir. Və hər bir müsəlman gələk, digər müsəlman qardaşın qarşı gələk, qəlbində həmişə nə olsun, sevgi, məhəbbət olsun. Çünki hər kəsin, hər bir müsəlmanı iman gətirən insanın Allahın dostluğundan payı var. Elə insanlar var ki, payı daha çoxdur. Peyğəmbərlərdir, sıddıqlardır, şəhidlərdir, salihlərdir. Bir də var insan asidir, günahkardır. Lakin onun da Allahın dostluğundan payı var. Nəyə görə? İman gətirdiyinə görə. Lakin onu deyək ki, payı azdır. Lakin Allah daha çox sevimli olan qullar kimdir? İmanda daha yüksək olan insanlar. Və hər bir müsəlman da digər müsəlman qarşı gələk xor baxmasın. Qarşısı kim olursa olsun, Allahın müsəlman qullarını, mömin qullarını sevmək hər birimizin borcumuzdur. Xüsusilə bizim ibadət edən qardaşlarımızı, salih insanlardır, elm əhlidir. Onları sevmək hər birimizin üzərinə düşən vacib əməllərdəndir. Və sağlam, salamat qəlb sahibi olan insan Allahın bu cür qullarını sevər, xüsusilə müsəlmanları. Müsəlman müsəlmana xor baxa bilməz. Müsəlman müsəlmanı həsəd edə bilməz, kin-küdürət bəsləyə bilməz. Bunlar hamısı haram olan şeylərdir. Müsəlmanın qanı da, malı da, namusu da, irzi də digər müsəlmana haramdır. Bax, salamat qəlb sahibi insanlar o kəslərdir ki, onlar müsəlman qardaşı haqlarını qoruyurlar. Müsəlmanın qardaşı qarşı həsəd aparmaz, kin-küdürət bəsləməz, onu təhqir etməz, ona xor baxmaz. Əksinə onu qoruyar. Harada olursa olsun öz müsəlman qardaşlarını qoruyar. Namusudur, malı dövlətidir, dini də onu qoruyar. Çünki onu iman gətirmiş müsəlman qardaşıdır. Ola bilər ki, Allahın bir sevdiyi övliyə qullarından biridir. Demək, salamat qəlb sahibi olan insan gəlir Allahın salih qullarını sevsin. Xüsusilə salih qulları alimlər olsun, elm əhli olsun, abid insanlar olsun. Görürsün, nə qədər belə tanın abid insanlar var. Onları sevmək, onları məhəbbət bəsləmək hər birimizin borcudur. Ola bilər Allahın sevdiyi salih bir qulundan, övliyə bir qullarındandır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, nəfsim əlində olan Allaha and olsun ki,
siz iman gətirmədiyisə cənnətə girən deyilsiniz. Və bir-birinizi sevmədiyisə iman gətirən deyilsiniz. Deməli, bizim cənnətə girməyimizin ən baş səbəblərindən biri nədir, qardaşlar? Bir-birimizi Allah üçün sevməyimizdir. Əgər haqqın Allah'a iman gətirmişiksə, bir-birimizi sevməliyik. Və əgər bir-birimizi sevəriksə, deməli, qəlbimizdə bir-birimizə qarşı heç vaxt kin götürəd olmaz, həsəd baxıllıq olmaz. Əgər haqqı ilə seviriksə, Allah üçün seviriksə, hər hansı bir mənfəətə görə, dünya malına görə sevmirik, Allah üçün seviriksə, demək qəlbimizdə bir-birimizə qarşı salamat olacaq, qəlbimiz bir-birimizə qarşı səlim olacaq. Və bu cür salamat qəlb olan insanlar da qiyamət günü xeyir tapacaqlar, zəfər salacaqlar. Allahdan istəyirəm ki, Allah Taala bizim qəlbimizi salamat qəlblərdən etsin, sağlam qəlblərdən etsin. Allah Subhanahu wa Taala bizləri xeyir müvəffəq eləsin həm bu dünyada, həm axirətdə. Vallahi dünyada qəlbimiz salamat olarsa, qiyamət günü ziyan çəkənlərdən olmarıq. Əksinə zəfər qazanarıq, nizat taparıq. Əgər sağlam qəlblə Allahın qarşısına çıxmasaq, Allah qorusun, özümüzdən başqa heç kəsi qınamayaq. Allah Taala bizə xeyir müvəffəq eləsin, onun dinini yaşamağa, yaşatmağa bizə müvəffəq eləsin. Tövhidi, sünnəni dəvət etməyə yaşamağa və ona dəvət etməyə bizə müvəffəq eləsin. Çünki ən xeyirli iş, ən şərəfli iş Allahın dininə dəvət eləməkdir. Bundan şərəfli şey ola bilməz. Çünki bu peyğəmbərlərin məsləkidir. Peyğəmbərlər nə ilə məşğul olublar? Allahın dininə çağırmaqla. Peyğəmbərin gördüyü işi görmək nədir? Ən şərəfli işdir. Və hər birimiz çalışmalıyıq ki, bacardığımız qədər Allahın dininə dəvət eləsinlər, əxlaqımızdan olsun, istər elmimizlə olsun, istər davranışımızdan və s. Allah bu işə bizə müvəffəq eləsin, bizə səbir versin, bizim üçün asanlaşdırsın. Subhanakallahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və atubu ilik.